Hər günə bağlı haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycan da yanvarın 9-una görə gözlənilən hava şəraiti açıqlanıb. Gecə və səhər bəzi yerlərdə duman olacaq, mülayim şimal şəklində külək əsəcək. Havanın temperaturu gecə 2 dərəcədə, şəhərdə gündüz 0 dərəcəyə yaxın. Bakıda gecə 2 dərəcədə, şəhərdə gündüz 0 dərəcəyə yaxın olacaq. Atmosfer təzyiqi 778 mm civə sütun olacaq, nisbi rütubət 70-80% olacaq. Yollar buz bağlayacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə sulu qar, qar yağacağı, duman olacağı gözlənilir, ayrı-ayrı yerlərdə intensiv olacağı ehtimalı var, mülayim şəkülə əsəcək. Havanın temperaturu gecə 2-7 dərəcə aşağıda, gündüz 2 dərəcə aşağıdən 2 dərəcəyə yüksəldi. Dağlarda gecə 15-20 dərəcə aşağıda, gündüz 5-10 dərəcə aşağıda olacaq. Yollar buz bağlayacaq. Hər gün ob haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.